Xalqa münasibətim yoxdur. Bir iki kəlmə söz deyə bilərəm ki, bir Qarabağ qazı kimi. Allah Teala mənim özümə qazilik nəsib elədi inşallah. Oğlum da döyüş bölgəsində idi. O da şəhidlik zirvəsinə uzalıb. Abşeron rayonu Mehdiabad qəsəbə sakini Qarabağ qazısı olan Ağakişiyev Etibar son günlər Qarabağ uğrunda gedən döyüşlərdə oğlu Ağakişiyev Nurlanı şəhid verib. Xalqımızın qürür mənbəyi olan bu atanı Qarabağ qazisini dinləyək. Köncəkan Alonj televiziyası olaraq müstəqil mətbuat qanalından sizin aşıqıza baş əyirik. Bugün bir şəhid aşıqı olaraq qürurlu duyaraq. Zəhmət olmasa bu günləri bilirsiniz ki, Azərbaycan Respublikasında müharibə şəraitidir və bir çox əsgərlərimiz də döyüşçülər inşallah da qələbə zəfəri ilə bir şəhid atası olaraq, Qarabağ qazisi olaraq xalqa müraciət edirik. Mənim xalqa münasibətim yoxdur. Bir iki kəlmə söz deyə bilərəm ki, bir Qarabağ qazı kimi. Allah Teala mənim özümə qazilik nəsib elədi inşallah. Oğlum da döyüş bölgəsində idi. O da şəhidlik zirvəsinə uzalıb. Mən belə özümlə də fəxr edirəm, oğlumla da fəxr edirəm ki, Allah Teala bizim ailəyə, bizim nəsilə belə evladlar nəsib eləyib. Biz Azərbaycan kişiləri, biz döyüşən millətik. Bunu tarix boyu bizim babalarımız göstərib. İndi də növbə bizimdir. Biz də döyüşməliyik, torpaqları almalıyıq. Belə də inşallah qələbə naminə hamımız getməliyik. Mən az yazılmışam, özüm könüllü yazılmışam. Sadəcə məni hələ aparmaq istəmirlər. Deyirlər, siz gözləyin. Amma mən hazıram, bu dəqiqədə getməyə hazıram. Bu günün xətrinə demirəm, amma mən iyul ayından yazılmışam. Belə də ki, Azərbaycan kişinin işi döyüşməkdi. Mən də hələ anadan olandan döyüşkən olmuşam. İnşallah qismət olar, biz də gedərik. Mən hələ arzulayırdım ki, Allah mənə şəhidlik nəsib eləsin. Eləməyib də, indi Allah belə istəyir. Oğluma nəsib eləyib, şükür Allah. Yeri cənnətlik olsun. Vaxt var idi, mənim evladım idi. İndi bütün Azərbaycan xalqının evladıdır. Mən onunla fəxr duyuram ki, mənim belə bir evladım olur. Məqqi mənada, çox gözəl evlad idi. İndi də ki, qurban olmaqla, yeri beşlik olsun. İnşallah Qarabağda görüşərik, məndən də orada sorğu-sual eləyərsiniz. Mənim arzum o idi ki, heç bu yaxınlarda Şuşada oturaq, orada deyək, gülək özümüz üçün. Bizim bir amputant futbol komandamız var, əlillərdən. Mən orada oynayıram. Arzulayırdı ki, orada bir yarış keçirdi. Mənə gəlir ki, inşallah bu yaxınlarda orada biz öz yarışımızı keçirdəcəyik inşallah. İnşallah. Həbə belə. Başqa nə sualım? Sabah saat 9-dadır inşallah. Buradan yerdən götürəcək, gib torpağa tapşıracaq. Onunla da qutardı. Yo, Şeytan xiyabanında dəfn eləyəcək də. Onu Polad Həşimovun yanında. Orada da, bəli, orada dəfn olunacaq. Başqa bir sualım var.